17-18-ci əsrlər. Doğru. Bəs kimlər suyun 40 metr dərinliyinə qədər ərazilərini öyrənmək üçün akvalank hazırlamışdır? Emil Ganyan və Kusto. Tamamilə doğrudur. Marian çökəkliyinin dərinliyi ilk dəfə hansı gəmi vasitəsilə ölçülmüşdür? 1957-ci ildə SSR-nin Vityaz gəmisi vasitəsilə, amma 1960-cı ildə ora ilk dəfə batisferi e, Jacques Piccard endirib. İndi tamamilə doğru. Okeanlarda ən isti enliklər hansı enliklərdir? Ən isti enliklər ekvatorial enliklər, 5 şimal 5-10 dərəcəlik enliklər. Şimal enliklərdir. Tamamilə doğru. Şimal qütbündə, qütb ətrafı Bəli. ərazilərdə okean suyu neçə dərəcədə donur? Şimal qütbündə hardasa isti cəryanlar təsir edir də 1-2 dərəcədə. Mənfi 1-2 dərəcədə donur. Əslində bu mənfi 1-2 dərəcədə donmağın əsas səbəbi duzluluğun çox olması ilə əlaqədardır. Dərinliyinə doğru müəyyən temperatura qədər, daha doğrusu müəyyən dərinliyə qədər temperatur azalır, sonra isə sabit qalır. Bunun səbəbi nədir? 5000 metrə qədər temperaturdan sonra sabit qalır yerin daxili enerjisi. Enerji səbəb olur. Tamamilə doğrudur. Heç dərinliyə doğru temperaturun artması müşahidə edilə bilərmi? Dərinliyə doğru, bəli, Olar. yəqin ki, geosignal ərazilərdə. Yəni vulkanizm, vulkan püskürdüyü, vulkan ocaqlarının olduğu ərazilərdə olur. Şimal buzlu okeanda səthdə temperatur daha çoxdur, yoxsa dərinlikdə? Dərinlikdə. Təbii ki, dərinlikdə daha çox. Səthi buz bağlayır. Suyun dərinliyində duzluq daha çoxdur, yoxsa səthində? İsti cəryanların olduğu yerdə səthində duzluluq çox olar. Buxarlanmanın çox olduğu Soyuq yerdə cəryan, çoxdur. Bəli, dərinlikdə isə bəli, duzluluq nisbətən az olur. az olacaq. Az olur. Dənizlər yerləşmə mövqeyinə görə neçə yerə bölünür? 3 yerə bölünür. Kənar dənizlər, adalararası dənizlər, bir də daxili dənizlər. Ən çox daxili dənizlərə hansı okeanda rast gəlinir? Ən çox Atlantik okeanda. Atlantik okeanda, doğru. Ən çox adalararası dənizlərə hansı okeanda rast gəlinir? Ən çox Sakit okean. Sakit okeanda hansı adalararası dənizləri tanıyırıq? Fiji dənizi, Filippin dənizi, Banda dənizi, Sulu dəniz, Sulawesi dənizi. Hı -hı. Moluq dənizi. Bəs Bəli, Moluq digər dənizi. okeanlarda mövcuddurmu adalararası dənizlər? Atlantik okeanda İrlandiya dənizi var, Qrenlandiya dənizi var, Şimal Buzlu okeanda Baffin dənizi var. Aha, bunları qeyd etsək kifayət edər. Daxili dənizlər hansılardır? Daxili dənizlər Qırmızı dəniz, Hı -hı. Aralıq dənizi, Aralıq dənizinin içərisində olan Arktik dənizi, İon dənizi, Liguriya dənizi, Tirren dənizi, Adriatik dənizi, Ağ dəniz, Baltik dənizi. Bəli, qeyd etmək olar. Baltik dənizi daxilində yerləşən körfəzlər necə adlanır? Botnik körfəzi, Fin körfəzi, Riqa körfəzi. Bəli, Ardıcıl, Botnik, Fin, Riqa. Bunların sahilində hansı təbii zonaya geniş rast gəlinir? Təbii zona kimi tayqa meşələri. İynəyarpaqlı meşələr, tayqa, tamamilə doğru. Hansı iqlimə rast gəlinir sahillərində? Əsas mülayimin kontinental. Mülayim kontinentaldır. Doğru. Neva çayı Ladoqa gölü ilə hansı körfəzi birləşdirir? O ne? Tiber çayı müəllim. Yox, Neva çayı. Ladoqa gölü ilə hansı körfəzi birləşdirir? Fin körfəzi. Bəli, Fin körfəzini birləşdirir. Baltik dənizindən Şimal dənizinə hansı yollarla getmək mümkündür? Orada kanallar vasitəsilə Kil kanalı var, Kattegat, Skagerrak, Böyük Belt, Kiçik Belt. Doğru. Biz Baltik dənizindən getsək, birinci Kattegat gələr, yoxsa Skagerrak?
Birinci Skagerrak. Yox, buradan getsək Kattegat, sonra Skagerrak gəlir. Şimal dənizindən gəlsək, birinci Skagerrak, sonra Kattegat gəlir. Yaxşı. Mən Baltik dənizindən dedim deyə. Buradan ya Böyük Bet, ya Kiçik Bet, ya da Erosundan keçərik. Gələrik Kattegat, sonra Skagerrakdan keçərik. Yaxşı. Bəli. Buradan gedəndə. Kanalın çəkilməsi ilə faktiki olaraq adaya çevrilən yarımada hansıdır? Zelandiya. Zelandiya zaten adadır. Bu yarımadadır. Kanal çəkilib, olub faktiki Jutlandiya olaraq. yarımadası. Jutlandiya Jutlandiya. tamamilə doğru. Jutlandiya akkumulyativ düzənlikdir. Bəli. Təbii ki, akkumulyativ düzənliyə uyğun gəlir. Neçə ölkə ərazisidir Jutlandiya? 2 ölkə. Hansı ölkələrdir? Danimarka və Almaniya. Doğru. Burada, bu yarımadada paytaxt şəhəri yerləşirmi? Zelandiya adasında yerləşir Danimarkanın paytaxtı. Deməli, bu yarımadada Yerləşmir. paytaxt yerləşməz. Sonra gələk Orta okean silsilələri hansı ərazilərdə formalaşır? Litosfer tavasının ayrılma zonasında. İki tava. Divergentdə. Şimali Amerika tavası ilə Avrasiya tavasının ayrılma zonasında yaranan adalar. İslandiya və Azor. İslandiya, Azor adaları burada formalaşır. Tamamilə doğrudur. İslandiya neçə işıqlanma qurşağında yerləşir? Bir işıqlanma qurşağında mülayim. Mülayim. İslandiyada günəş şüalarının il ərzində maksimum və minimum düşmə uzaqları arasındakı fərq nə qədərdir? 47 dərəcə. Doğru. Gecə və gündüzün adi növbələşməsi pozulurmu? Xeyr. Hansı iqlim qurşağında yerləşir? Subarktik. Hansı vulkanlar var burada? Hekla, Barbardunqa, bir də o Eyjafjallajökull. Eyjafjallajökull deyə keçsin. İslandiya adası sahəsinə görə ən böyük vulkanik adadır. Doğru. İslandiya adasında bazalt qatına rast gəlinmir. Yanlış. Qranitə rast gəlinməz. Bəli, qranitə rast gəlinməz, amma bazalta rast gəlinər. Sonra Afrika tavası ilə Cənubi Amerika tavası sərhədində yerləşən adalar. Voznesia, Müqəddəs Yelena, Gulf, Tristan de Cunha. Bəli, Vosna-Senya, Müqəddəs Yelena, Tristan de Cunha. Bunlar hansı ölkəyə məxsusdur bu adalar? Böyük Britaniya. Kanar adaları və Yaşılburun adaları Afrika və Şimali Amerikanın ayrılma sərhədində yerləşir. Yanlış. Kiçik tavaların sərhəddindədir. Bəli, onlar qırılmaz sınmaz zonasında yerləşəcək. Amma vulkanik mənşəli adalar qrupuna daxildir, düzdürmü? Bəli. Kanar adaları hansı ölkəyə məxsusdur? Kanar adaları İspaniya. Tamamilə doğrudur. Atlantik okeanın ən dərin nöqtəsi, ən dərin çökəkliyi. Puerto Rico çəkəkliyi 7842. Hansı tavaların sərhədində yerləşir? Karib və Şimali Amerika. Necə zonada yaranıb? Subduksiya zonasında. Subduksiyadır, tamamilə doğru. Burada kiçik bir ada da mövcud, adada vulkan da mövcudduydu. Martinika adasında Montempelli vulkanı. Fransaya məxsus. Fransaya məxsusdur. Hansı adalardadır? Kiçik Antil adalarında. Antil adalarında. West Hind adalarından Zond adalarına qədər olan ərazini əhatə etmişdir. Tetis okeanı. Qədim Tetis okeanı. Əla. Kuba, Haiti, yəni Böyük Antil və Kiçik Antil tasvir havaların toqquşma zonasında yaranmışdır. Doğru. Kuk boğazı hansı adaları bir-birindən ayırır? Yeni Zelandiyada şimal və cənub adaları. Doğru. Kuk boğazı subduksiya nəticəsində yaranmışdır. Subduksiya bəli düzdür. Hansı havaların subduksiyası nəticəsində yaranır? Hind, Avstraliya və Sakit Okean. Hind, Avstraliya, Sakit Okean. Əla.
Fidzi adası və Yeni Zelandiya eyni tavaların sərhədində formalaşıb. Doğru. Əla. Hind okeanın ən dərin nöqtəsi hansı tavaların sərhəddindədir? Hind, Avstraliya və Avrasiya litosfer tavalarının toqquşma zonasında. Yaranmışdır. Doğru. Zon çəkirliyi. Bəs Marian çökəkliyi hansı tavaların sərhəddində formalaşıb? Marian çökəkliyi Filippin və Sakit Okean. Deməli, iki okean tavasının toqquşması nəticəsində novlar əmələ gələ Bilər. bilər. Sakit okeanın sahəsi böyükdür, yoxsa Sakit okean tavasının? Sakit Okean, Sakit Okeanın. Okeanın sahəsi daha böyükdür. Şimali Amerikanın sahəsi böyükdür, yoxsa Şimali Amerika tavasının? Tavan sahəsi böyükdür. Burada isə tavanın sahəsi daha böyükdür. Sizə təşəkkür edirəm. Siz Fidan sağ xanım, olun. sizə davam edək. Havay adaları Şimali Amerika ilə Sakit Okean tavasının toqquşma zonasında yaranmışdır. Sərhəddə deyil, qırılma zonası. Bu da daxildə yaranan. Havay adaları vulkanik mənşəlidir. Bəli, Yalnız bazalt qatına rast gəlinir. bəli, qranit qat yoxdur. Çökmə qat varmı? Kimi? Təbii ki, Olar. səhvdə çökmə qat mümkündür. Qranit və daha doğrusu qranit və çökmə qatlar hansı geoloji erada yaranıb? Geoloji dövrdə daha doğrusu mərhələdə yaranıb. Alpdə. Geoloji mərhələdə yaranıb. Üzr istəyirəm. İlkin bazalt tipli yer qabığı Planetarda. isə planetar mərhələdə yaranmışdır. Orta okean silsilələrinə yalnız cavan okeanlarda rast gəlinir deyib, düzdürmü? Xeyr, qədim okeanlarda da var. Cavan okeanlar və qədim okeanlar hansılardır? Cavanlar Atlantik və Hind, qədimlər Sakit və Şimal buzlu. Tamamilə doğru. Şimal buzlu Məsələn, okeanda hansı çökəkliklər var? Şimal buzlunun çökəklikləri. Silsilələrini bilirdim. Hekkel silsiləsi, Lomonosov. Çökəklikləri dəqiq yadımda qalmır. Onun yanında da elə çökəkliklər Həm mövcuddur. Biri Nansen bəli, çökəkliyidir, digəri isə Amundsen Amundsen çökəkliyi. çökəkliyidir. Bir də Şimal buzlu okeanın ən dərin nöqtəsi Qrenlandiya dənizində yerləşirdi. 5527 metr. bəli, Qrenlandiya çökəkliyidir elə. Orta yer kürəsində orta illik ən çox yağıntı hansı okeana düşür? Sakit Okeanı, Havay adalarına. Havay adalarında müşahidə edilir. Hansı iqlim qurşağı daxilindədir? Tropik dəniz. Doğru. Subtropik və tropik enliklərdə ən geniş sahə tutan okean. Sakit Okean. Doğru. Ən isti okean və ən soyuq okean. Ən isti sakit, Aha. ən soyuq isə Şimal buzlu, ikinci yerdə Hind okeanı, üçüncü yerdə isə Atlantik okean. Temperaturuna görə Birinci yerdə sakit, ikinci yerdə Hind, üç Atlantik, dörddə Şimal buzlu. Sakit okeanda daha doğrusu Hind okeanında temperatur nə qədər idi? Orta temperatur 17 nə qədərsə. 17 civarı olmalıdır. Ən duzlu deməli duzluğu daha çox olan okean hansıdır? Duzluğu daha çox olan Şimal buzlu okean olar. Daha doğrusu Sakit okean olar. Ən duzlu Çünki Atlantik. Atlantik okeanıdır. Atlantik Okean. Böyük su dövranında iştirak etdiyinə görə bəli. Bəli. Hind okeanı, Atlantik okeanda duzluluq daha çox hesab edilir. Orta duzluluq ən çox orada hesab ediləcək. Buxarlanma ilə qabiliyyəti ilə duzluluq arasındakı əlaqə necə mütənasibdir? Buxarlanma qabiliyyəti, duzluq. Hı. Düz mütənasib.
olar da. Buxarlanma qabiliyyəti artdıqca təbii ki, duzluluq da artır. Okeanlarda buxarlanma ilə buxarlanma qabiliyyəti arasındakı fərq böyük ola bilərmi? Qabiliyyət yox. Böyük ola Qısaltılıb bunu bilməz. müzakirə etmək. Buxarlanma qabiliyyəti varsa, burada su da var. Deməli, buxarlanma Bəli, getməlidir. Dərinlikdə suyun duzluluğu daha çoxdur, yoxsa səthdə? səthdə. Doğru. Dünya okeanının orta duzluluğu ekvatordan qütbə doğru necə dəyişir? Tropiklərdə artır, daha sonra yenidən azalır. Qütbətrafı ərazilərdə orta duzluq nə qədər qəbul edilir? Orta duzluq 32 32 promilli qram. qeyd edilir. Sizcə Baltik dənizinin duzluğu daha çoxdur, yoxsa Norveç dənizinin? Deməli, Norveç dənizinin. Təbii ki. Amma Norveç dənizi Baltik dənizindən daha şimalda yerləşir. Bunun fərqi İsti necədir? okean. İsti okean cərəyanının təsiridir. Doğru. Bir isti okean cərəyanı təsiri. İkinci nəyi qeyd edə bilərik? Baltik dənizinin Dünya okeanı ilə əlaqəsinin Əlaqəsi olmaması, bəli, 11 zəif promil. olması qeyd edə bilərik. Aralıq dənizinin orta duzluluğu Dünya okeanının orta duzluğundan daha çoxdur. Yoxdur, bəli, 38 promildir. Bəli. Dünya okeanının orta duzluluğunun, ümumiyyətlə, duzluğa təsir edən amillər nələrdir? Yağıntı, okean cərəyanları, çaylar s. Okean cərəyanları necə təsir göstərir? Məsələn, isti okean cərəyanları duzluğu artırır. Soyuq okean cərəyanlarında isə duzluq az olur. Belə. Doğru. İsti cərəyanı artırır, soyuq cərəyanı isə azalmasına səbəb olur. Tsunaminin gücü ilə sürəti arasındakı əlaqə necə mütənasibdir? Tərsi mütənasib. Tərs mütənasibdir. Şimal yarımkürəsində paralel istiqamətində soyuq cərəyanlara rast gəlinir fikri doğrudur. Xeyr, cənubi yarımkürəsindədir. Yalnız cənub yarımkürəsində hansı cərəyandır bu da? Qərb küləkləri. İsti okean cərəyanları həm şimal, həm də cənub yarımkürəsində paralel və meridian istiqamətində müşahidə edilir. Paralel və meridian istiqamətində. Şimalda, bəli, var passatlar arası əks falan. Onlar düşür. Passat cərəyanları daxildir. Və qeyd edə bilərik ki, biz nəyi qeyd edəcəkdik? Şimal yarımkürəsində daimi küləklər və cənub yarımkürəsində daimi küləklər okean cərəyanlarının yaranmasına səbəb olur. Bəli, olur. Düzdür. Təşəkkür edirik sizə. Tamam. Davam edək Səbinə xanımla. Bəli, müəllim. Gülayıq. Bəli, mən buradayım. Okean suyunun temperaturu ilə buxarlanma qabiliyyəti arasındakı əlaqə necə mütənasibdir? Tərs mütənasib Düz mütənasibdir. Temperatur artdıqca buxarlanma da artır. artır. Orta okean silsilələri şimal buzlu okeanda rast gəlinir. Gəlinir, müəllim. Okean səthində baş verən dinamik proseslər yalnız eksogen qüvvələrin təsiri ilə formalaşır. Yox, səhvdir, endogen də olur. Hər ikisi mümkündür. Doğru. Dalğanın əsas elementləri nələrdir? Yalı, dabanı. Onun ən aşağı hissəsi dabandır. Hündür hissəsinə yaldır. Yalla daban arasındakı fərqə də hündürlük deyilir. Bəli, yal, daban, hündürlük, uzunluq bura aiddir. Deməli, tsunami dalğaları var, külək dalğaları var. Tsunami dalğalarını külək dalğalarından fərqləndirən xüsusiyyətlər. Tsunamini yaradır endogen qüvvələr. Külək dalğalarını isə daimi küləklər. Eksogen qüvvələr yaradır. Tamamilə doğru. Hansı daha sahildə dağıdıcı fəaliyyət? Tsunami. Tsunaminin gücü ilə sürəti arasındakı münasibət necədir?
Tərs mütənasibdir. Daha doğrusu sürəti ilə hündürlüyü arasındakı əlaqə tərs mütənasibdir. Hündürlüyü artanda sürəti azalır. Qabarma çəkinmə daxili qüvvələrin təsiri ilə baş verir, yoxsa xarici qüvvələrin? Daxili qüvvələr müəllim. Hansı daxili qüvvələrin təsiri ilə baş verir? Ayın, günəşin Bu daxilidir yoxsa xaricidir? xaricidir müəllim. Xarici qüvvələr. Ən güclü qabarma hadisələri hansı ərazilərdə baş verir? Fandi körfəzində baş verir. Ağdənizdə olur müəllim. Bir də Lamaş boğazında, Oxot dənizində. Ən çox kənar dənizlərdə və körfəzlərdə, açıq okean və daxili dənizlərdə isə zəif müşahidə edilir. Hansı ölkələr qabarma çəkimi elektrik stansiyasından istifadə edir? Rusiya, Amerika, Kanada, Böyük Britaniya, İnkişaf etməkdə olan ölkələrdən Hindistan və Çin. Çin istifadə edilir. Elektrik enerjisindən başqa qabarma çəkilmədə nə kimi istifadə edilir? Mən balıq ovunda da istifadə eləyirlər onu. Balıq ovu və gəmiçilikdə də istifadə edilə bilər. Mənə 3 dənə Avropadan çay deyin ki, onu qeyd etmişik ki, düzən çay olsa da mənsəbində estuari yaranır və qabarma zamanı nəhəng okean gəmiləri bu çaylara daxil ola bilir. Temza çayı müəllim. 1. 3 dənəsini deyin. Temza, Reyn, Reyn və Parisdən keçən çay Sena, Sena çayı olacaq. Fandi körfəzi hansı ölkədə yerləşir? Kanada. Bəlkə ABŞ. Kanada deyil müəllim. Fandi körfəzi ABŞ olar. Niyə ki Kanada olsun? Müəllim izahda Kanada demişdiniz axı, Main Fund. Bir dənə baxım. Nə fikrim yayındı nəsə. Çünki Fandi körfəzi ərazi olaraq baxsaq, indi bir dənə baxaq dəqiq. Kimdə xəritə varsa zəhmət olmasa dəqiqləşdirsin. Bax bu əraziyə düşür Main körfəzi. Kanada ilə ABŞ sərhədi bax buradan keçir. Müəllim Google-da yazıblar Kanadaya aiddir. Müəllim, Fandi elə bir ki, daha çox Kanadanın içərisinə daxil olub, men yox. Sadəcə bir az hissəsi yazıblar. Düzdür. Üzrlü sayın. Mən burada diqqətim nəyə getdi? Diqqətim burada çaya getdi ki, sərhəd buradan keçir. Amma sərhəd elə keçmir də. Sərhəd bu ərazidən fırlanır. Düzdür. İzahda dediyim kimidir. Üzrlü sayın. Səhərdən sual cavablayam. Suallar o qədər verilir ki, artıq fikrim tamam yayınır. Yəni siz deyirsiniz, Kanada ərazisinə düşür əslində. Bir hissəsi də ABŞ ərazisinə düşür əslində. Yəni hər iki sərhədi araşdırsaz düşdüyünü görərsiniz. İsti cərəyanlar alçaq enliklərdən yüksək enliklərə görə yüksək enliklər istiqamətində, soyuq cərəyanlar isə yüksəkdən alçağa doğru istiqamətlənir. Düzdürmü? Düzdür müəllim. Subtropik iqlim daxilində, cənub yarımkürəsində isti cərəyanların təsiri altında bərabər rütubətlənən, soyuq cərəyanların təsiri altında isə Aralıq dəniz iqlimi formalaşır. Düzdür müəllim. Bu da doğru fikirdir. Tropiklərdə necədir bəs? İsti cərəyan təsiri altında olan ərazilərdə necə olur? Soyuq cərəyanda necə olur? İsti cərəyanda mən deməli yaradır. İsti cərəyan mussonu yaradırdı. Tropikdə musson yoxdur axı. Rütubətli tropik var. Rütubətli tropik yaradırdı mənim. Soyuqda isə Aralıq dənizini. yox. Səhra. Yəni tropikdən danışırıq. Tropikin iki tipi var. Aralıq dənizi və Mən Aralıq dənizi və kontinental. kontinental, Aralıq dənizi yox. Tropik dəniz və tropik kontinental quru tropik. Belə. Bir dəfə MİQ imtahana belə bir sual düşüb ki, Londondan Bakıya gələn gəmi ardıcıl hansı boğazlardan keçməlidir? Ya Allah, Londondan başlayaq, getdik. Lamaş boğazından keçir müəllim. Əvvəl, bu Lamaşdan əvvəl. Padikali. Aha, sonra Lamaş, sonra gəldik. Sonra Cəbəl Tariq boğazından Aralıq dənizinə Sürətli gəlir. gedirik, bəli, sonra. Aralıq dənizindən keçir Egey dənizinə. Egey Boğazdan dənizin keçdim mən burada.
Oradakı Dardanel boğazından keçdi. Yox, hələ keçməmişəm. Dardanelles Messina, keçməmişəm. oradakı Messina boğazdır. Messina, sonra gəldim Egey dənizinə. Yunanlardan keçdik, gəldik Türkiyəyə. Burada hansı boğazdan keçməliyik? Dardaneldən keçirsiniz, Sonra müəllim Mərməriyə gedirsiniz. Mərmərə dənizindən keçirsiniz Bosfor boğazından Qara dənizə, sonra Keç boğazı, Azov dənizi, sonra Don çayı, daha sonra Volqa-Don kanalı, Volqa çayı, Xəzər dənizi. Ərəbistan dənizində duzluq çoxdur, yoxsa Benqal körfəzində? Ərəbistan dənizində daha çoxdur. Benqalda niyə azdır bəs? Çünki orada çaylar tökülür, iri çaylar. Bəli, Siyam körfəzi hansı Siyam kör yarımadaların sahillərini yuyur? Şam körfəzi bir dəqiqə. Həmən o Hindiçindən Malakka yarımadasından. Sahillərini yuyur. İran körfəzi tropik işıqlanma qurşağında yerləşir. Xeyr müəllim. Yanlış ifadədir. Sizə də təşəkkür edirik. Davam edək Aytəc müəllimə ilə. Bəli, müəllim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Aytəc müəllimə, siz bizə sahilləri iki okean suları ilə yuyulan yarımadaları qeyd edin, zəhmət olmasa. Ə, Sahilləri çox okean sularla yuvan. Skandinaviya, Kola, Malakka yarımadası. Kola deməyək, elə Aa. Skandinaviya desək kifayətdir. Tamam, Skandinaviya, Çukot yarımadası. Bu başdan sonra Malakka yarımadası, Hindçin yarımadası. Daha sonra burada Cape York yarımadası var. Arhimet düşmür. Yox, düşür. Düşmür, Ahmet sonra keçdik. düşmür. Sonra bu tərəfdən Antarktida Antarktida yarımadası. yarımadası. Bəli, aşağıda Antarktida yarımadası hansı dənizləri bir-birindən ayırır? Antarktida yarımadası hansı dənizləri? Bir dəqiqə. Udel, Bellingshausen. Bəli, o Edel dənizi ilə Bellingshausen dənizlərini bir-birindən ayırır. Bax, bu gördüyünüz, işarələdiyim yarımadalar sizin qeyd etdiyiniz yarımadaların daxili suları iki okean hövzəsinə aiddir. Düzdürmü? Bəli. Başqa hansı yarımadadır ki, sahilləri bir okean suları ilə yuyulur, amma daxili suları iki okean hövzəsinə aiddir? Çox maraqlıdır. Əslində bilirsiniz. Deyəndə deyəcəksiniz ki, ay da bilirdim. Zəhmət olmasa bir də Sahilləri təkrar bir edin. okean suları ilə yuyulsa da, daxili suları iki okean hövzəsinə aid olan yarım. Labrador Labrador yox. yox. Alyaska Arabistan da olmaz, olmalı. Alyaska da olmaz. Aralıq dəniz. Bəli, kiçik Asiya yarımadası burada qeyd Asiya, etdilər. Dəzə və Fərat çayları Hind Hı. okean hövzəsinə aiddir. Sahilləri iki okean suları ilə yuyulan adalar hansılardır? Sahilləri iki okean suları ilə yuyulan adalar. Yuxarıdan Qrenlandiya adası, sonra Baffin torpağı, Baffin adası, daha sonra İslandiya adası, sonra burada daha sonra aşağıdan Sumatra adası olacaq. Sonra yox, Sumatra olmayacaq. Sumatra, Sumatra, Zond adaları, Yava, Yeni Gvineya Java, adaları Yeni qeyd edilir. Gvineya, bəli. Aşağıdakı Tasmaniya, Tasman adası. Sonra Daha sonra Müəllim, Yeni Qvineada iki okean suları ilə yuyulur. bəli, Yeni Gvineyanı qeyd etdik. Odlu Torpaq adasını da qeyd edə bilərsiniz də. Bəli. Orada da Sakit və Atlantik okean suları ilə yuyulur. Yeni Zelandiya və Filippin adalarının sahilləri iki okean suları ilə yuyulur. xeyr, Kalimantan adasının sahilləri iki okean suları ilə yuyulur. xeyr. Bunlar Xeyr. doğru deyil, doğru hesab edilmir. Okeanları birləşdirən boğazlar da deyin bizə. Aşağıdan başlasa orada Drake var, Drake boğazı, Magellan boğazı. Yuxarıda Davis var, Danimarka var, Hudson boğazları var. Sonra Bering boğazı var.
Bu tərəfdən Torus, Bos boğazları var. Hə, Torres, Bas Bəli, boğazlarını qeyd etdiniz. Burada da Malakka, Zond boğazlarını da bəli, Malakka əlavə zon dedik. edin ora mütləq şəkildə. Təşəkkürlər sizə. Çox sağ ol. Gülayə xanımdan davam edək. Gülayə xanım deyirlər ki, Antarktida materikində olan dənizləri çox yaxşı öyrənib. Sayın müəllim, Yox, mən indi sizə xəritədə sual verəcəm Antarktida ilə bağlı. Siz onlara cavab verəcəksiniz. Hazırıq. bəli. Bir dəqiqə. Xəritəni tapaq. Ekran görünür. Hələ açılmır. Eyni xəritədə var. Aha, baxdı bura. Bəli, görünür. Mən rəqəmləri qoyacağam. Siz hansı dəniz olduğunu qeyd edəcəksiniz. Ueddel 1, 2 Lazarev, 3 Riser, Riser, sonra 4 kosmonavtlar olmalıdır ardından. Birlik 5, birlik. Burada olan körfəz, yox, Prüt, Prudis körfəzi. 5-dən sonra bura. deməli 6-da Davis, 7, 7 Drumville, Dürvü dənizi. 8, 8 Ross, 9, deməli 9 orada Amundsen, yuxarısında Berinshausen. Berlin, Salzburg dənizləri. Bax, bu dənizləri qütb dairəsi kəsir, düzdürmü? Antarktida materikinin bütün hissələrində qütb gecə və gündüzləri müşahidə edilir fikri. Doğrudur. Səhvdir. Antarktida yarımadasında olmayan isti var. Olmaz. Antarktida yarımadası seysmik cəhətdən fəal ərazidə yerləşir. Bəli, Antarktida materikində yalnız bir ucqar nöqtə mövcuddur. bəli. Şrifə burnu. Bəli, bu hansı işıqlanma qurşağında, hansı iqlim qurşağında yerləşir? Mülayim işıqlanma qurşağı, mülayim iqlim qurşağı. Hər ikisi mülayim, doğru. Antarktida materikində uran, qızıl, mis ehtiyatları, həmçinin qalay, daş kömür, neft, qaz ehtiyatları mövcuddur. Yəni filiz və Bəli, yanıq var. ehtiyatlar mövcuddur. Bəli. Düzdür. Ən alçaq və ən hündür nöqtələri haradır? Ən hündür nöqtəsi Wilson masivi 5140 olmalı idi səhv etmirəmsə. Ən alçaq nöqtəsi isə Bentley çökəkliyi idi. 2000 demək 400 2000-dən aşağı idi. 2550 metr qəbul edilir. Bax, burada Antarktida sahillərində hansı dənizlər üç yarımkürədə yerləşir? 3 yarımkürədə yerləşənlər Rossdur. 3 yarımkürədə yerləşər onu 0 dərəcə kəsər. Ross və Sonra Lazarevdə olar. Lazarev ikisini qeyd edirik. Bax, burada Amundsenlə Ross arasında bir körfəz var bax bu hissələrdə. Bəli, Wrigley körfəzi. Wrigley körfəzini qeyd edərik. Doğru. Buradakı şerf buzlaqları necə adlanır? 2 dənədir. Şerf buzlaqları. Ross şerf buzlağı və Ronne şerf buzlaqları yerləşir. Sonra Antarktida materiki üç iqlim qurşağında yerləşir. Bəli. Antarktik suda Antarktida sular materikində üzərində. olan Erebus vulkanı hansı dənizdədir? Deməli, Ross adasına düşür. Onun üçün Ross dənizi olar. Və hansı yarımkürələrdə yerləşir? Deməli, hansı yarımkürəsində yerləşir? Şərq yarımkürəsində yerləşir. Cənub və şərq yarımkürəsində. Antarktida materiki bütün saat qurşaqlarında yerləşir. Bəli. Antarktida
materikindən şimal qütbünə getmək üçün yalnız 0 dərəcəlik qaz mütləq hərəkət edə bilərik. Bəli. Yalnız bir istiqamətdə hərəkət etmək olar. Sizə də təşəkkürlər. Siz sağ olun. Antarktidanı qəşəng izah etdiniz. Sonra Günlar müəllimə, siz bizə iki işıqlanma qurşağında yerləşən dənizləri qeyd edin. İşıqlanma qurşağında yerləşən dənizlər Çukot dənizidir, sonra Barents dəniz, yox, deməli Çukot dənizidir, sonra Filippin dənizidir, Qırmızı dənizdir, sonra Norveç dənizi, 2 yarım kürə deyil mənim Norveç dənizi. Norveç dənizi 3 yarım kürədir, Üç 2 işıqlanma yarım qurşağı. Biz iki işıqlanma qurşağından danışırıq ancaq. Ya Yarım Norveçi yox. tutaraq kəsir, hə? O yadımdan çıxıbdı. Hı? Aha, kəsirsə, hə. Deməli Filippin dənizi, sonra Ərəbistan dənizi, Qırmızı dəniz, Çukot dənizi oldu. Bir də, Meksika körfəzində qatın getsin ora. hə, Meksika körfəzi də bəli. Baffin dənizini də qatın getsin ora. Bunu da kəsir. Aha, Sonra bəli. burada cənubda Tasman dənizini atın ora. Sonra Mozambik boğazını da qatın ki, bunlar tropik xəttləri kəsir. Filippin adalarını tropik xətti kəsməsə də Filippin dənizini Dənizin kəsir xətti deyə bəli. bilərik. 3 yarımkürədə yerləşən dənizlər hansılardır? Üç yarımkürədə yerləşən Norveç dənizidir, Şimal dənizidir, Aralıq dənizidir, sonra Bering dənizidir, Ross dənizidir, bir də aşağıda Lazarev dənizini demək olar. Lazarev, Ross, Bering dediniz. Sonra burada Aralıq Grenlandiya dənizini də unutmaq olmaz. Hə, Qrevland. Moğuq Grenlandiya dənizində dənizi də deməli. Hə, Bəli, Moğuq Molluk dənizini dənizində də bəli, kəsir. bura əlavə etmək Bəli. olar. Molluk dənizini də qeyd etmək olar. Bakva körfəzi hardadır? Tonkindir bir adı da. O Hanyan adasının qərb hissəsində, Hindçin yarımadasının şərqinə düşür. Doğru. Saxalin adası hansı ölkəyə məxsusdur? Rusiya, Saxalin adasını materikdən ayıran boğaz. Tatar boğazı, Tatar boğazı adlanacaq. Bunu gələn həmin hissəyə. Bu hissəyə baxaq. Bura hissə oldu Tatar boğazı, düzdürmü? bəli. Saxalin adasını Hokkaydo adasından ayıran boğaz. Laperuz boğazı, Hokkaydonu Kuril adalarından ayıran boğaz. Pınaşir, Yapon adalarını bir-birindən ayıran boğaz. Hokkaydo, Honshu. bəli, oradakı Sungar və yaxud da Sugara da deyirlər. Sugar. Bəs Yapon dənizi ilə burada Şərqi Çin dənizini birləşdirən Koreya yarımadası ilə Koreya Yapon adalarını boğazı. ayıran Koreya boğazı Koreya olacaq. Burada hansı körfəz yerləşir? Harda mənim? Orada Şelixov, Körfəzi yerləşəcək. Burada hansı körfəz yerləşir? harda mənim? İşarə. Orada anadır. Anadır körfəzidir. Tamamilə doğru. Deməli, Bering boğazı iki okeanı bir-biri ilə əlaqələndirən boğazlara aiddir və Bering dənizini qütb dairəsi kəsirmi? Xeyr müəllim, Bering boğazını kəsir. Aleut adaları vulkanik mənşəlidir. Düzdürmü? Bəli. Mərcan mənşəli ən iri adalar hansılardır? Ən iri ada Marian, Marshall, Karolin, bunlar ola bilər. Sədrifi, bəli, Marian, Bəli. Maldiv adalarını qeyd etmək olar. Avropa sahillərində mərcan mənşəli adalara az rast gəlinməsinin səbəbi nədir? Və yaxud da rast O gəlinməsi. tropikdən çox yuxarı olmasıdır, yəni istiliyin az olmasıdır. Bəli, istiliklə bağlı. Neçə dərəcə temperatur olmalı ki, burada mərcan adaları formalaşsın? 25 dərəcə və daha artıq. Hansı Yəni istilik qurşaqlarının sərhədləri ən isti ayın orta temperaturunu göstərən izoterimlərdən keçir? mülayim, yəni istilik qurşağının soyuğun, bir də şaxtanın, bir də tropiklərdə illikdən keçir. Orta illik izoterimlərdən keçir. Tamamilə doğru. Qeyd edirsiniz. Bas boğazı hansı coğrafi obyektlər bir-birindən ayırır? Tasman adasından Avstraliyanı və Banifoca. Hind okeanla da Sakit okeanı birləşdirir. Necə Bəli, mənim? Banifoca boğazı. Korsik adasından Bonifacio da. Sardiniya adasına. Aha.
Korsika, Sardiniya. Messina boğazı. Siciliya ilə deməli İtaliyanı Birləşdir, ayırır. ayırır. Bab-el-Məndəb boğazı. Bu Bab-el-Məndəb boğazı deməli Qırmızı dənizdən Ədən körfəzinə. Hörmüz boğazı hansı yarımkürədə işıqlanma qurşağında yerləşir? Mülayim işıqlanma qurşağındadır. İran körfəzindən deməli Ədən körfəzinə. Polk boğazı. Polk Şri-Lanka ilə Hindistanı. Hindistanı bir-birindən ayırır. Padekali boğazı. Bu elə bil Böyük Britaniya ilə Avropa qitəsinin arasındadır.